Son dönemler Azerbaycan'da tesisat su resurslarının çatışmazlığı gündeme geldi. Ekoloji ve Təbii Sərvət Nazirliyinin məlumatında bildirilib ki, iqlim dəyişiklikləri ölkədə su resurslarının həcmini 15% azaldı və BMT-nin inkişaf proqramının proqnozuna görə Azərbaycanda kəsərli addımlar atılmasa 2050-ci ilədə su resurslarının daha 20% itirə bilərik. Bəs həqiqətən Azərbaycan global iqlim dəyişikliyi ilə əlaqədar quraqlıqla üzləşəcək ölkələr arasındadır. Mövzu ilə bağlı AMEA Akademik Heydər Əliyev adına Coğrafiya İnstitutunun şöbə müdürü Ənvər Əliyev referans azad danışıb. Onun sözlərinə görə ölkə ərazisində bu kimi quraqlıqlar olub və yaxın illərdə bunu bir daha müşahidə edə bilərik. Ümumi ölkə ərazisini götürdükdə görürük ki, biz quraqlıqla bağlı çox əziyyət çəkmişik və hazırda da bu sahədə əziyyət çox gərgindir. İldən ilə müşahidə edirik ki, havalar isinir və quraqlıq daha da artır. Sonuncu dəfə 1963-cü ildə Mingəçevir su anbarında su azaldığı zaman hazırda olduğu kimi su problemi yaşanmışdı. Həmin zaman gölün su səviyyəsi 17 metr yaxın düşmüşdü. Hazırki vəziyyət belədir ki, ölkənin nə təsərrüfat sistemi, nə suvarma sistemi, nə də sudan istifadə mədəniyyəti hələ o səviyyədə deyil ki, biz quraqlıq şəraitindən səmərəli yararlanaq. Azərbaycanda sudan sərf edib və qənaət istifadə edilmir. Cəbrayıl rayonunda 36 min kvadratlıq ərazidə taxıl bitkisi əkilib. Lakin kim tərəfindən əkilib bilinmir və taxıl da suya ehtiyac duyan bitkidir. Lakin bunun heç bir xeyri yoxdur. Çünki su tapılmır. Ölkədə suyun azalması ciddi iqtisadi böhranların yaranmasına səbəb olacaq. Çünki su olmadığı zaman taxıl bitkilərinin suvarılması başlamayacaq və belə olduğu zaman un bahalaşacaq. Mən sadəcə su çatışmazlığının yaradacağı problemlərin çox kiçik bir hissəsini danışıram. Respublika ərazisində yaz aylarında belə su çatışmazlığının olması bizim iyun, iyul, avqust aylarında su tapa bilməyəcəyimizdən xəbər verir. Su probleminin paytada çoxdu deyil, lakin bölgələrdə yaşayan, əsasən kənd təsərrüfatı ilə məşğul olan əhaliyə çox ciddi problem yaradacağını deyə bilərik.